bağlamaq olacaq. Bax. Burada baş cümlə birinci gəlir, budaq cümlə ikinci gəlir. İndi bəzən ola bilər ki, cümlə ki bağlayıcısı ilə bağlansın. Amma budaq cümlə birinci gəlsin. Bu zaman biz budaq cümlənin tərkibinə yenicə, təzəcə, indicə sözlərini əlavə edə bilirik. Bax, deyir ki, evə çatmışdım ki, qapının zəngi çalınır. Bax, indi uşaqlar görürsünüz buna necə rahatca yenicə, təzəcə, indicə sözlərini əlavə edə bilirik. Bax, deyirəm ki, evə yenicə çatmışdım ki, evə təzəcə çatmışdım ki, evə indicə çatmışdım ki, qapının zəngi çalındı. Bu cümləni biz sadələşdirirsək də, deyir ki, evə yenicə çatanda qapının zəngi çalındı. Bax, bu cümlədə, bu cümlənin sintaktik təhlil eləsək, çalındı xəbər, nə çalındı? Qapının zəngi, nə vaxt? Evə yenicə çatanda. Fe'li bağlama tərkibi ilə ifadə olunmuş zaman zərfliyi. Bax, yenə deyirəm, ki bağlayıcısı ilə bağlananda o vaxt budaq cümlə baş cümlədən əvvəl gəlmiş olur ki, budaq cümlə zaman bildirsin. Biz əvvəllər bunu öyrənirdik. Zaman budaq cümləli tabeli mürəkkəb cümlə. Yəni, budaq cümlə hərəkətin zaman, baş cümlədəki hərəkətin zamanını bildirir. Və zaman zərfliyi olurdu cümlədə. İndi də yenə də zaman zərfliyi olur. Ancaq deyirik ki, ki bağlayıcısı ilə bağlanır. Şöyle bəzən ola bilər ki, bu yenicə, təzəcə, indicə sözləri yeni, təzə, indi kimi işlənsin. Yenicə, təzəcə, indicə kimi işlənməsin. Deyirik ki, xəstə təzə özünə gəlirdi ki, biz palataya daxil olduq. Bax, xəstə təzə özünə gəlirdi ki, burada deyərik ki, xəstə təzəcə özünə gəlirdi ki, biz palataya daxil olduq. Xəstə yenicə özünə gəlirdi ki, biz palataya daxil olduq. Görsən, sadələşdirsək, deyəcək ki, xəstə yenicə özünə gələndə biz palataya daxil olduq. Yenə də nəyə fikir verməliyik? Budaq cümlənin zaman bildirməsinə. Uşaqlar, budaq cümlə yalnız zaman bildirəndə baş cümlədən əvvəl gəlir və ki bağlayıcısı ilə bağlanır. Qalan hallarda ki bağlayıcısı gəlibsə, demək, baş cümlə budaq cümlədən əvvəl gəlmiş olur. Bax, bu halda olanda budaq cümlə birinci gəlir, baş cümlə ikinci gəlir. Demək, budaq və baş cümləni bir-birinə bağlayan vasitələrdən birincisini dedik. Hamısını bir axtardım. Gördüm sizi. Yok diyen kimidir? Sübhan. Devam edeyim. Demək, uşaqlar, budaq cümləni baş cümləyə bağlayan əgər budaq cümləni baş cümləyə bağlayırlarsa, onların adı dəyişir. Bax, sual əvəzliyi olmaq, onların morfologiyada olan funksiyasıdır. Morfologiyada olan funksiyasıdır. Sual əvəzlikləri cümlənin tərkibində işlənəndə bəzən ola bilər ki, sual cümləsi yaratmasın. Bu iki halda baş verir. Biz bu barədə əvvəllər danışmışıq. Xatırlayırsınız, cümlənin məqsəd və intonasiyaya görə növlərini keçəndə dedik ki, əgər cümlənin məqsəd və intonasiyaya görə növləri
növlərində sual cümləsi yaranırsa, sual cümləsinin 3 yaranma səbəbi var. Daha doğrusu 3 yaranma vasitəsi var. Hansılardır? İntonasiya, sual neydi o? Ədatları. Sual ədatı. bir də sual əvəzliyi. Orada haşiyə çıxıb demişdik ki, ola bilər ki, cümlədə sual əvəzliyi var, amma sual cümləsi deyil. Bəli, demişdim. Bəli, bu iki halda baş verər. Əgər sual əvəzliyi məsdər tərkibinin, fe'li sifət tərkibinin və fe'li bağlama tərkibinin içindədirsə, deyirəm ki, bura necə gəldiyimi xatırlamıram. Bax, fikir versən, deyirəm ki, bura necə gəldiyimi xatırlamıram. Necə sual əvəzliydi, amma sual cümləsi düzəltməyim. Nəqli cümlədir. Nə edirəm, xatırlamıram. Ki, mən nəyi, bura necə gəldiyimi. Görsən, fe'li sifət tərkibinin içində işləndiyinə görə heç sual cümləsi yaratmıyor. İndi sual yarada bilmədiyi, sual cümləsi yarada bilmədiyi məqamlardan biri və ya başqa bir funksiya yerinə yetirdiyi məqam